Şirvan Milli Parkı Şirvan düzənliyində yerləşir və əsasən də yarım səhra landşaftıdır ərazisi. Və Milli Parkda yarım səhra landşaftına xas olan bütün komponentlər mühafizə olunur. Və Milli Park əsasən favorit növ kimi və turistik növ kimi ceyranla tanınsa da, Milli Parkın ərazisində biomüxtəlifliyi çox zəngindir. Əsasən də Milli Parkın mərkəzində yerləşən təxminən 3000 hektara yaxın Qızılqaz gölü yerləşir ki, o həm köçəri quşların məskunlaşması, həmçinin də digər heyvanların su təminatını üçün vacib bir göl sayılır. Ümumi olaraq il ərzində 230 növdən çox quş gəlir, əsasən də miqrasiya dövlərində. Milli Park gölü ilə və digər biomüxtəlifliyi ilə zəngindir. Şirvan Milli Parkı əsasən iri heyvan növlərindən ceyranla turistləri çox maraqla cəlb etsə də, Milli Parkda yırtıcılar da vardır ki, onlardan əsasən canavardır, tülkü, çaqqal, qamış pişiyi, çöl pişiyi, bunlar da təbiətimizi zəngin edir. Yəni, kənardan baxılanda düz, düzəngah bir ərazi kimi görsənsə də, ərazini gəzdikcə Milli Parkın landşaftı da dəyişir. O baxımdan ki, Milli Parkın 20 kilometrdən artıq dəniz sahili var ki, və dəniz sahilində Palçıq vulkanı, Bənduban Palçıq vulkanı yerləşir. O da bizim təbiətə öz gözəlliyini əks etdirir. Milli Park Palçıq vulkanları, təbiəti, gölü, quşları, florası, faunası ilə zəngindir. Amma Milli Parkın həmçinin tarixi yerləri də vardır ki, o da həm turistik olaraq Milli Parkı tanıtdırır. Yaz mövsümüdür və yaz mövsümündə də Milli Parka turistlərinin sayının çoxalmasının ən böyük səbəblərindən biri də təbiətin oyanışı, əsasən də ceyranların balalama dövrünün başlanmasıdır ki, o da turistik olaraq Milli Parka gələnləri çox cəlb edir. Həmçinin 2022-ci ildə işğaldan azad olunmuş torpaqlarımıza Şirvan Milli Parkından Cəbrayılov rayonuna ceyranlar reintroduksiya olundu. Ümumi olaraq Şirvan Milli Parkında və həmçinin Azərbaycanda biomüxtəlifliyin qorunması, bərpası və artırılması üçün çoxlu tədbirlər həyata keçirilir ki, və o tədbirlərin içində də Şirvan Milli Parkı əsas yerlərdən birini tutur ki, yəni ceyranlar digər ərazilərə reintroduksiya olunur. Biz həmçinin Milli Parka gələn turistlərə bələdçi tərəfindən daxili davranış qaydaları izah olunur ki, hamıdan xahiş olunur və tələb olunur ki, yəni başda biz olmaqla, hamımızdan tələb olunur ki, bu təbiətin qorunması naminə qaydalara riayət edək və təbiətimizi sevib qoruyaq. Biz bircə zənginik.